Azərgold Qapalı Səhmdar Cəmiyyəti tərəfindən istehsal edilən sikke və külçələrin satışı üzrə mərkəzin yaradılması nəzərdə tutulur. Qurumdan verilən məlumata görə ümumilikdə qızıl bazarına nəzarət gücləndiriləcək. Ötən il ixrac edilən qeyri-neft sektoruna aid malların siyasında qızıl ilk yerdə olub. Azərgold Qapalı Səhmdar Cəmiyyətinin idarə heyətinin sədri Zakir İbrahimov bildirdi ki, ötən il 59,4 min unsiya qızıl, 119,4 min unsiya gümüşün satışından ölkə iqtisadiyyatına 186,5 milyon manat vəsait daxil olub. Bu əvvəlki illə müqayisədə 41,5 milyon manat çoxdur. Cəmiyyət istehsal etdiyi 1275 ədəd külçə və sikkələrin pərakəndə satışından 1,6 milyon manat əldə edib. İqtisadiyyat Nazirliyi və digər qurumların keçirdiyi monitorinqlər zamanı məlum olub ki, zərgərlik bazarında qaçaqmalçılıq və vergilərdən yayılma ilə məmulatlar satışa çıxarılır. Müvafiq nəzarət orqanının mövcud olmamasından istifadə edilərək göstəriləndən daha az əyarlı qızıl zinət əşyaları alıcılara təqdim edilir. Çin, Hindistan, İtaliya və Türkiyə kimi bu sahədə zəngin təcrübəyə malik ölkələrdə xam mal qızıl, qiymətli daşlar və hazır məmulatların maya dəyərinə əlavələr, yəni bura ədavə və digər rüsumlar daxil olmaqla təqribən 0-dan 24% dək təşkil edir. İdxal olunan xam mal qızıl, qiymətli daşlar və məmulatlara maya dəyərinə əlavələri ortalama 42% dək artıb. Bu da bazar iştirakçıları tərəfindən xam malı qeyri-qanuni yollarla əldə edərək alternativ yollarla istehsalat etməyə, eyni qaydada da satışa çıxarmağa və nəticədə vergi və rüsumlardan ödənilməsindən yayınmağa şövq edir. Problemlərin həlli məqsədi ilə İqtisadiyyat Nazirliyi tərəfindən işçi qrup yaradılıb. İşçi qrupun fəaliyyəti çərçivəsində hazırlanan təkliflər zərgərlik sənayesini stimullaşdıracaq. Gömrük rüsumları, o cümlədən aksis və əlavə dəyər vergisi optimallaşdırılacaq. Məmulatların dövriyyəsinə və keyfiyyətinə nəzarət mexanizmi tətbiq olunacaq. Satış mərkəzinin yaradılması nəzərdə tutulub. Burada Azərqold tərəfindən istehsal edilən sikkə və külçələrin minimal mənfəət marjası ilə satışı və bu məhsulların qızılın dünya birjasındakı cari qiymətinə uyğun geri alışı reallaşdırılacaq. Beləliklə, Azərgold Qapalı Səhmdar Cəmiyyətindən qızıl sikə və külçələri əldə etmək istəyən müştərilər gələcəkdə bu məhsulların təkrar bazarda hansı qiymətə sata biləcəyini təxmin edəcəklər. İslahatlar nəticəsində zərgərlik sahəsi üzrə ölkə büdcəsinə daha çox vəsait daxil olacaq. Bununla yanaşı, artıq qızıl istehsalçılara rəsmi və şəffaf formada xammal əldə etmək və bu xammaldan istehsal ediləcək qızıldan hazırlanan məmulatların ixracını rahatlıqla həyata keçirmək imkanını da qazanmış olacaq. Kərəm Ələsgərov, Şəhriyar Əhmədli, İsmail Əmirli, ATV Xəbər.